Salam, hər vaxtınız xeyir xanımlar. Xanımlar, bu gün yenidən yeni ilə alış-veriş etmişəm və istədim sizin üçün video hazırlayım və bu yeni süvenirlərin qiyməti ilə sizə də tanış edim. Xanımlar, çoxtandır pərdə üçün satılan yağış işıqlar deyilən bir, e, deməli, işıqlar var. Onu almaq istəyirdim. Sadəcə olaraq internet səhifələrində 35-40 manat arası qiymətlər dəyişirdi. Hələ endirimlə 33 manata deyirlər, amma mən bu gün Ayxan Marketdən 21 manat 60 qəpiyə aldım 3-ü 3-ə olan işıqları. Yəni ə, çox gözəl işıqlardı. Mən sabahları evi tam bəziyib sizə videosunu çəkib göstərəcəm xanımlar. Belə bir oyuncaqlar aldım. xoşum gəldi rəngindən. Qeyri-adi rəngi var. 5 manat 45 qəpikdir. Səf eləmirəmsə. A, indi videoda mən onu tam seçə bilmədim qiymətini. A, deməli fosforlu ə, hərflərdir. Bunu elə-belə almışam qızlarım üçün. Təbii ki, yenilə heç bir aidiyyəti yoxdur. İynə sancmaq üçün belə bir balaca qab aldım və qızlar belə bir işıqda aldım. Bunların qiyməti 19 manat 60 qəpik idi, halbuki mən internetdə 29 manata görmüşdüm səhifələrin birində. O da endirimlə, guya həftə sonu endirimi idi, 29 manata. Bax belə qızlar çox gözəl görünüşü olur. Onu da sabahki videoda göstərəcəm. Qırmızı şamlar almışam və Bu oyuncaqlar mənə əl işi üçün lazım olur. Ona görə bunları şam ağacına asmayacam. Bu da əl işi üçün almışam. Yəni süfrəmi, masamı bəzəmək üçün müəyyən əl işləri düzəldəcəm, onlar üçün almışam. Belə bir oyuncaqlar aldım. Deməli, içində uşaqlarımızın şəklini yerləşdirə bilərik. Hər qızıma birini aldım. 90 qəpiyə. Ya, ha 90 qəpiyə, 90 qəpiyə xanımlar, unutmuşam artıq. 90 qəpiyə belə bir e, muncuq da aldım. Onu da əl işi üçün istifadə edəcəm. Sonra xanımlar, belə bir suvenir aldım. Bilirsiniz ki, taxta suvenirlər bu il çox da dərddədir. 6 manat 20 qəpiyə. Çox da balaca deyil, iridir. Işığını yandırmaq istirəm xanımlar, çünki mağazada batareya qoymuşdular, evə gəldim, gördüm, batareyanı çıxarıblar. Və <laughs> başa düşdüm ki, deməli, batareyaları yoxlamaq üçün qoyublar. Mən düşündüm ki, üstündə verəcəklər, verməyiblər. Canları sağ olsun. Bağ belə. Qızlar belə bir süfrə almışam, ən ucuzlu süfrədir, həm də balaca süfrədir. Bununla mən e, yastıq üzləri düzəldəcəm, yeni il yastıqları. Mən yastıq üzləri tapa bilmədim mağazalarda. Ona görə e, müəyyən yerlərdə dedilər var. Mən oralara gedə bilmərəm, evimdən uzaq olduğu üçün. İndi bunlarla mən özüm bu parçalardan yastıq üzləri hazırlayacam. Onu da gələn videoda sizə göstərəcəm ki, necə hazırladım. Balaca belə ürək oyuncaqlar gəlmişdi. Heç bunlardan rastıma çıxmamışdı bu il deyəsən, təzə çıxıb. Bunlar 1 manat 70 qəpiyə. Sonra qızlar buna deməli bu suvenirdən çoxlarının var, amma yeni il suveniri bax belə qızlarım çox arzulayırdılar. İri ölçüdədir. Təxmini 15 manata, 14.90-a, yəni 15 manata yaxın qiyməti var. Qızlarım çox bəyənir. Həm içində qar dənələri deməli hərəkət edir. Eyni zamanda yeni il mahnıları da dəyişərək ifa olunur bu oyuncaqda. Bu il pələngli olduğu üçün bu pələngi də aldım. 10 manat 20 qəpikdi ya 90 qəpikdi. Amma çox da bəyənmədim. Elə-belə aldım ki, qoy olsun pələng sonra da mələk oyun oynayanda işlədər bu oyuncaq kimi, istifadə edər. Bunları isə tamamilə başqa bir marketdən almışdım 60 qəpiyə yeni il üçün hədiyyəlik deməli bağlamalardı. Belə qızlar, bax bu işıq yananda bucura olur. 6 manat 20 qəpikdi qiyməti və bu da bax belə Hələlik gözlər, inşallah sabahki videomda yenə də görüşərik.